Təkrar olunmaz Ajda Pekkan Bakıya gəlir. Nərgiz jurnalının 5 illik münasibəti ilə. Yanvarın 13-də saat 20-də Heydər Əliyev Sarayında Türk Pop Ulduzu Ajda Pekkanın konserti olacaq. Konsertin telekom partnörü Azercell, sponsorları Azerbaycan Airlines və Collisioni İtalya Interior Məkanı. Biletləri iTicket.az saytından onlayn olaraq və şəhərin bütün kassalarından əldə etmək olar. Bugünün Nərgiz və Türk səhnəsinin ən parlaq ulduzu ilə birlikdə qeyd etmək şansını qaçırmayın.